Masajı elinden eləmir, çüş, aparatla eləyir. Geri də qalmış, geri zəkalı. Allahın cəzası. Əcəm, əcəm, əlin masajdan şey eləmək, küs sənə başıma. Əllə masaj eləyən var indi, qaş qaldıq. Aparatla eləyir, ay, ayrım. Görün, bağlaya biləcəm, mayka ilə bağlayayım deyirsiniz. Peki, biraz mayka ilə... Sinən necə olur? Belədir də, sinəm hələ karsetdir. Donursan. Donuram. Üzümə nə iləmişəm? Yox, qaynağımı çıxartmışam, bir də makyajsızam. Şalvar sıxır ona görə. Yox, ay xanım, şalvarın bir adiyyəti yoxdur.